Değişikliği oldu hava şeraitiyle alakalı olarak. Biz sizinle esasen arayın. Şuşa Qalası, Şuşa Qalasının Gəncə ərazisi, yani tutbağın olan ərazisi. Böyle çıkmak, biz çıkmasın sözümüz, biz çıksın yaxşı diye. Bu şərəfsizlər, sözün əsl mənası. Özüm Laçın rayonundanam, işğal olmuş ərazidən ailəm, əzadlarım hamısı oradandır. Şuşa şəhərinə indiyə kimi görməmişəm, ilk dəfə gəlmişəm bura. Bizim şəhidlərin, xüsusi təyinatlı qüvvələrin sayəsində biz hal-hazırda burada gəzə bilirik, burada görməli yerləri görə bilirik, bu torpaqlara ayaq basa bilirik. İlk öncə onlara Allah rəhmət eləsin, ruhları şad olsun, yerlər cənnət olsun. Olsa dövlətimizə də təşəkkürlər ki, uzun illər o baş verən bu münaqişəni aradan qaldırdılar. Və Şuşada həmişə görmək istədiyim yerlərdə o mədəniyyət mərkəzimiz olub Şuşa və buranı görmək çox xoşdur mənə. İlkin Əsgərzadə gənc fəal, bugün Şuşadayıq, hansı ki, Cənab Prezidentimizin uğurlu siyasəti nəticəsində, rəşadətli ordumuzun qüvvəsi nəticəsində bu torpaqları görmək bizə də qismət oldu. Biz bugün Füzuli aeroportunda olduq, Füzuli ilə tanış olduq, sonra Şuşa istiqamətində yola çıxdıq və erməni vandalizminin bizim torpaqlarımıza belə deyə göstərdiyi şiddətlə tanış olduq. Düzdür, hisslər dəyişir, bəzən qürur vericidir, bəzən bu vəhşilikləri görəndən sonra hisslərimiz dəyişmiş olur. Allah şəhidlərimizə rəhmət eləsin. Mən də bir turizm ixtisasən məzunu olaraq çox xoş oldu bu torpaqlar gəlib görüb, qismət oldu. Həqiqətən də Şuşa bugün xoşbəxtdir. Şuşanın xoşbəxtliyini biz özümüz də hiss edirik bu günləri. Şuşa ilə nəfəs-nəfəsə, göz-gözə, ürək-ürəyəyik. Bugün hər birimiz bu torpaqda, öz dədə-baba yurdumuzda yenidən burada olmağın, bu xoşbəxtliyin yaşaya bütün iliyimizəcə hiss edirik. Əlbəttə ki, bu hissləri sözlə ifadə etmək çətindir, amma bunun qürurunu yaşayırıq. Necə ki, 44 günlük vətən müharibəsində biz bunu arxa cəbhədə hiss elədik, bir ana olaraq, bacı olaraq. Bütün şəhidlərimizin ruhu şad olsun, Ali Baş Komandamız həmişə Allah uca eləsin, dövlətimizə zəval verməsin və bu günləri, bu xoşbəxtliyi hər kəsə yaşamağı arzu eləyirəm.